gibi kapını açtığında hiçbir anda susmana üstünlük verirler. Susman da insanın günahkar olduğunu bildirir. Bak, kapını açtığında. Kapını açtığında ben otursuz siz, ne borcak olursunuz. Sürücüye karşı bu hareket olursa kapını açın cevap verin de. Siz bugün bu ofiste sürücülerin hesabında oturupsunuz. Bunu bilirsiniz de yakin ki. Kişiliğiniz varsa bir tane kişi çıksın benim karşıma. Kişi var ofiste. Bugün bu şirkete çağırıblar ve lirağa çekip onu dövüblər. Borkaya çağırırlar, ne bileyim. Belə də Varovskom söhbətlərlə istəyirlər ki, danışan sürücülərə haqlı olaraq kənarlaşdırsınlar, qoymasınlar, danışsınlar. Hal-hazırda qardaş da burada yaxınlıqdadır. Əli üzü kəzilmiş vəziyyətdədir. Haradasa 11 radələrində işə çıxmaq istəyirdim. 91-11-i proqramını açdım. Baxdım ki, blok olunmuşam. Və 91-11-in WhatsApp nömrəsinə əlaqə saxladım. Blok olunma səbəbini soruşdum. Yəni, nə səbəbə blok olunmuşam? O da mənə səbəb göstərdi ki, bəs avtomobil texniki baxışdan keçmədiyi üçün blok olunmuşsunuz. Ofisə yaxınlaşın. Dedim, tamam, yaxınlaşıram. Və mən dərhal ofisə yaxınlaşdım. Yaxınlaşdım oğlana, adım bilmirəm oğlana. Yaxınlaşdım ki, bəs mən nə səbəbə blok olmuşam? O da mənə qapılar bağladı, mənə yaxınlaşdı ki, bəs Facebook sosial şəbəkələrində bizim ünvanımıza təhqir yazmışam. Mən də dedim ki, təhqir yazmamışam, tənqid eləmişəm. Yəni, burada təhqiri heç nə yoxdur, özünüz də bilirsiniz də. Yəni, mən sizə də həmin vaxtı tağ eləmişdim həmin o söhbətdə. Və bunun üçün xəttimin nə səbəbə bağlandığını soruşanda mənə aydınlıq verdi ki, gəl çıx çölə, səndən işim var. Mən dedim ki, mənə Razborqaya çağırma da. Əgər işləmək istəmirsinizsə, mən konkret işimizə son qoyağım. Mən vəbal... Bəli, mən reykət kimi çıxdılar bayraq bir nəfər. Bir nəfər düşdü burada, deyə bu qabağda. Oğlan düşdü və dalıcədə 3-4 nəfər düşdü. 3-4 nəfər mənə belə ətrafa aldılar və başladılar hərəsi bir söz deməyə. Sən kimsən, belə elə. Mən deyim ki, qardaş, mən sənə bura Razborqaya gəlməmişəm. Sən mən burada gəlmişəm ki, mən xəttimi nə səbəbə bağlamışsınız. Bunun üçün yaxınlaşmışam. Və bu mənə qayıtdı ki, bağlamışıq, yaxşı eləmişik. Sən kimsən, nə bilim, bizim haqqımızda belə şeylər yazsan. Mən deyim, qardaş, haqsızlıq eləyirsiniz. Mən 20 manat balansıma pul yükləyirəm. Mən balansımdan 20% tutursunuz, 16 manat yerdə məbləq qalır. Və bu 4 manat silinir, gedir. Plus da ki, hər sifarişə görə 20% komissiya tutursunuz. Bir də sifarişi məcburən atırsınız üstümüzə, uzaqdan olan sifarişləri. Atırsınız üstümə, həmin o hər sifarişi qəbul eləmədikdə 20 qəpik balansımdan vəsait çıxırsınız. Bu nə dərəcədə düzgündür? Və mən bunun aydınlığını istədim ondan. Bu məni çəkdi qırağa, bura. Deyə bax, bura. Bu maşın qarşısına. Hə, deyə bax, bura. Bu maşın qarşısına çəkdi və başladı mənlə təhqirlə danışmağa. Burada da xanımlar, vətəndaşlar zətdə danışdı, bəli, deyə ora. Hə, ora. Bəli, bəli, bəli. Hə, dayanmışdı orada. Orada qadın olduğu üçün dedim ki, yəni ayıbdır da, söhmə. İşim var, yəni mən Razborqam varsa, gəl otur mənim maşınıma. Maşında normalini, sivilini qaydada söhbətimizi həll eləyək, yoluna qoyaq. Mən səndən bura davaya, spora gəlməmişəm. Belə söylədiyim halda bu mənə qarşı ki, sən belə nəsə təhqir edici ifadələr, sözlər deyəndə, dedim ki, sənə deyirəm ki, ağzını danışın, bil, cəmatın anası bacısı keçir, ayıbdır. Həmin vaxtda bu marketin qarşısında 2-3 dənə qadın xeylağı gedirdi. Və buna belə deyərkən, bir nəfər tanımadığım şəxs gəldi, sifətimə yumruq atdı. Yumruq atanda ətrafda da bir 4-5 nəfər var idi. Tutdular qolumdan, mən sifətimi tutdum, elə bir başımı, huşumu itirdim də. Sifətimə yumruq atanda, bunlar 4-5 nəfər tutdular qolumdan mənim. Başladılar hərəsi bir tərəfdən yumruq zad atmağa. Çənəm zadım hələ də ağrıyır. Bilmirəm, bunlar yəni, konkret bir siz necədir, bilmirəm, blokdurdular. Borza kondular, kimdilər, siz bu qədər olmaz, haqsızlıq. Biz əziyyət çəkirik gecə günüz, propkası var, qayısı var, bunun hər, necə deyim, hər tərəflə əziyyət çəkirik. Ham onun bunun yeri gəlsə, üzr istəyirəm, tənqidin, təhqirin də götürük, tənqidin də götürük, 5 manat, 3 manat ailəmizə, şuamıza pul aparaq, gəlirik bunlar bizdən belə borza koncasına, çəkib bizi döyürlər, bunlar
kimdirlər axı? Bunlar kimə güvənirlər? Bunların arxaları kimdir axı? Bunlar belə nəyəsə güvənib hərəkət eləyirlər, addım atırlar. Bu nə qədər düzgündür? Mən erməni vətəndaşı deyiləm, mən Azərbaycan vətəndaşıyam və mən öz ölkəmdə, öz yaşadığım ölkədə məni təşkilib döyürlərsə, bu erməndə mən nə gözləyim? Mənim öz vətəndaşım mənə təhqir eləyir. Məni döyürlər. 5-6 nəfər, 7-8 nəfər tökülüşü məni döyürlər. Vururlar.